Kəmalə xanım, salamlar. Salam, xoş gördük. Deməli, yanvar ayının 1-də hər il olduğu kimi vergi məcəlləsinə yenə də yüngülvari dəyişiklik var. Nə qədər yüngüldür biz bunu söhbətimizin əsnasında biləcəyik. Deməli, gələn ildən 8000 manat maaş alanların aqibəti necə olacaq? Biz onların aqibətindən həqiqətən də narahatıq. Onlar da bizim kimi kasıb təbəqə statusu alacaqlar, yoxsa yenə eyni mövqedə qalmaq üçün gedib kreditə girəcəklər? Zəhmət olmasa maaşa gələn əlavələr nədir və 8000 manatlıq o kateqoriyalar nə edəcək? O barədə bizə danışardınız. Vergi məcəlləsinin 2019-cu ildə fiziki şəxslərin muzlu işlə əlaqədar olan gəlirlərində bir güzəşt var idi. Bu güzəşt də qeyri-dövlət və qeyri-neft sektoruna aid idi. O da 8000 manata qədər gəlir vergisinin 0 dərəcə ilə olması idi və bu ildə onun son ilidir. 2026-cı ildə yanvarın 1-dən artıq bu güzəşt ya uzadılmalı idi, ya da artıq müddəti bitib gəlir vergisinin dərəcələri bəlli olmalı idi. İqtisadiyyat Nazirliyinin Dövlət Vergi Xidmətinin layihəsi artıq açıqlanıb. Düzdür, təsdiqi dekabr ayında baş verir adətən bu layihənin, amma layihədəki məlumatlara əsasən artıq 8000-ə qədər vergi mərhələli şəkildə tutulacaq. Yəni burada 2500 limiti də əlavə olunub və 8000 limiti əlavə olunub. 2500 manata qədər əmək haqqı alanlar artıq 2500-ə qədər olan əmək haqqının 3% həcmində işə götürən onların əmək haqqından tutacaq, hesablanmış və büdcə ödəyəcək. Amma 2500-8000 manat arası olanlardan artıq faiz dəyişir, 10%-ə qalxır. Burada artıq 2500-8000 manat arası maaş alanların maksimum tutulma dərəcəsi əmək haqqlarının 625 manat təşkil edəcək. Çünki vergi həmin 2500-8000 manat arası olduqda maksimal hədd 625 manat olur. 8000 manatdan yuxarı isə 2019-2025-ci il aralığında onsuz da 8000-ə qədər 0-8000-dən yuxarı 14% idi. Amma burada artıq 8000-ə qədər 2500-ə qədər 3%, 2500-8000 arası 10% və 2500-dən yuxarı 14% tutulma olacaq. Bundan başqa həmçinin tibbi sığorta haqqında qanuna da dəyişiklik olunub. Orada 8000 manata qədər işçinin əmək haqqından 2% və ondan yuxarı olanda 8000 manata qədərin 2% və əlavə olaraq 8000 manatdan yuxarı 0,5% tutulurdu. Və bu limit yaxşı yöndə dəyişdirilib, aşağı salınıb. Artıq 2500 manata qədər 2% tutulacaq və 2500-dən yuxarı hissənin 0,5% tutulacaq. Önəmli olan dəyişikliklər budur. Sosial sığorta haqqında qanun demək olar ki 8000 manata qədər hissədə tutulmalarda bir dəyişiklik yoxdur. Amma əgər əməkdaşın əmək haqqı 8000-dən yuxarı olarsa, o zaman işçidən 10%, amma işə götürənin payı artıq 15% yox, 11%-ə endirilir. İlin sonuna çox az qalıb və belə bir açıqlama verilir. Bu, bilirəm, güzəştin vaxtı 5 il əvvəl deyilmişdi ki, güzəşt var, filan şey olacaq. 5 ildir, 7 ildir, tam dəqiq xatırlamıram. İlin sonuna 2 ay qalmış, bizə deyirlər ki, sizin gələn il gəliriniz 10% azalacaq, 5% azalacaq. Bu bütün dünyada beləmi baş verir? Məsələn, bizdə niyə vergi ilə bağlı qərarlar verilir, amma 10 ay məsələn sonra açıqlanır? Bunun bir texniki səbəbi mi var, yoxsa bu belə olmalıdır? Belə olmalıdır deyə bilmərəm. İndi bu il müsbət dəyişiklik odur ki, məsələn, fiziki şəxslərin gəlir vergisinin tutulmada tək 26-cı il üçün 2500 manata qədər 3% açıqlanıb və həmçinin bildirilir 2027-ci ildə bu 5% və növbəti ildə 7% olacaq. 2500 manata qədər hissədən söhbət gedir. Bu bizim həm sahibkarların planlarına deyim, ümumiyyətlə büdcənin formalaşmasına çox ciddi təsir qoyur. Mən bilirəm, bizdə elə bir bu planlamada əskiklik var. Necə ki, vergi məcəlləsində hər il müəyyən dəyişiklik olanda onlar müvafiq icra hakimiyyəti orqanının qərarına əsaslanır. Məsələn, keçən 2 ildə mühüm dəyişikliklərdən biri yemək xərclərinin gəlirdən çıxılması idi. Vergi məcəlləsinin yanvarın 1-dən qüvvəyə minir, amma bizdə qərar açıqlandı noyabrda. Bu bizim istər-istəməz ötən dövrə dəqiqləşmələr verməyimizə təsir göstərir, onları yenidən yeniləməyimizə təsir göstərir. Heç də bizim gələcək yönümlü, bu da gəlir çıxır ki, biz ümumiyyətlə planlamadan gələcək yönümlü yox, ancaq qısa müddətli düşünürük və qısa müddətli qərar veririk. İndi hələ ki 26-cı il üçün dəyişikliklər budur. İndi 27-ci ildə bilmirik ki, nələr olacaq. O da il sonu açıqlanır və müddət çox az olur bizim üçün. Vergi yoxlamalarında bəs bir yenilik var. Deyirlər ki, üfüqi yoxlama olacaq. Hələ
ki könüllüsüz. Hələ ki varsa burada sonra isə məcburi gəlməsi ilə bağlı bir dərin şübhələr yaranır. Nədir bu üfüqi yoxlama? Ümumiyyətlə vergi niyə görə yoxlamalıdır? Axı o bizim onsuz da bank hesablarımızı sorğu əsasında görə bilir. 38-ci maddəyə vergi məcəlləsində bu dəyişiklik edilib. Yəni əlavə olunub üfüqi monitorinq və üfüqi monitorinqin obyekti mikro və kiçik sahibkarlıq subyektləri deyil, hələ ki orta və iri sahibkarlıq subyektlərini hədəfləyib və o kateqoriyada yoxlamaya düşmək üçün riskli vergi ödəyicisi olmamalısınız. Yəni bəzi şərtlər var. Həmçinin vergi məcəlləsinin 114-cü maddəsi amortizasiyaya da sırf üfüqi monitorinqin obyekti olan sahibkarlıq subyektləri üçün bəzi dəyişikliklər var. Çünki bizdə həmişə uçotda amortizasiyanın 3 növü var və vergi məcəlləsində bir metod, azalan qalıq metodu vardı və bu biraz ayrılıq yaradı ki, niyə bir metod istifadə edirik? O metoda da dəyişiklik olunub ki, üfüqi monitorinqin subyektləri o metodu tətbiq edə biləcək. Elə düşünürəm ki, bəlkə də səyyar yoxlama üçün resurs çox tələb olunur. Bu vergilərdə vergi xidmətinə istərsəmə çox işçi resursu, zaman resursu məhdudiyyəti yaranır. Həm də üfüqi monitorinqdə son 1 il yoxlaması olacaq. Həm də elə biləm orta, iri sahibkarlıq subyektlərindən özlərindən yoxlamaya maraqlı olan şəxslər olur. Məsələn ki, mən hardan bilim mənim vergi hesabatlarım məsələn qaydasındadır. O zaman onlar müraciət edib artıq bu üfüqi monitorinqdən faydalana biləcək və son 1 ildə bir var məsələn səyyar vergi yoxlaması yanında son 3 ili yoxlaya bilir, amma bir də var 1 ilini yoxlayıb və cərimə məbləği də az olacaq. Məsələn, tutaq ki, hansısa kənarlaşmalar varsa, sanksiyalar da az olacaq deyə. Bilmirəm, bu səyyar yoxlamadan daha üstün bir şey olacaq. Yeni qərarlara əsasən fərdi sahibkarlar nə qədər DSMF ödəyəcək? Onun qısa və sadə bir hesablama üslubu varmı? Çox yaxşı bir dəyişiklik oldu. Çünki hamı etiraz eləyirdi ki, fərdi sahibkarlara niyə biz standart minimum əmək haqqını 25 və 50%-ni ödəyirdik və 2026-cı ilə qədər olan dəyişikliklərdə sektor fərqi var idi. Tikinti sektorunda fəaliyyət göstərən fərdi sahibkar desə, o minimum əmək haqqına nisbətdə 50%, yəni 200 manat fəaliyyət göstərdiyi aylara görə ödəyirdi, amma digər fəaliyyət sahələri isə 25%, yəni 100 manat ödəyirdi. Burada bir dəyişiklik oldu və hamı deyirdi bu gəlirə bağlı olsun. Əslində bir tərəfdən yaxşı, bir tərəfdən də maksimal hədd olaraq artıq fərdi sahibkarlarda 400 manata minimum əmək haqqının bir misli, amma indi o nəzərə alaq ki, o minimum əmək haqqı sözünə istinad edir deyə yanvardan, yəni ki, minimum əmək haqqı özündə də dəyişiklik olacaq. Çünki hər il bu dəyişilən və artan bir məbləğdir. Burada gəlirin 2%-nə bağladılar. Fiziki şəxslər artıq öz gəlirlərinin 2% həcmində, amma minimum əmək haqqının nisbətdə 15% və maksimal bir misli həddində olacaq. Hazırki minimum əmək haqqı ilə bu olur minimal 60 manat və maksimal olur 400 manat. Burada əsasən indi maksimal 400 manat 20.000 manat aylıq gəliri olan 400 manat ödəyəcək. Amma kim ki 60 manat fərdi sahibkarlarda 15% məsələsi, orada səhv eləmirəmsə 3000 manat limiti var ki, 3000 manata qədər kim olacaq? Yəni gəlir olacaq. Onlar artıq 60 manat. Gəlir 2% nisbətində olsa da 60 manatdan aşağıdırsa, o yenə də 60 manat ödəyəcək, minimal hədd ödəyəcək. Amma ondan sonraki və 20.000 manata qədər gəlirində artıq mütənasib 2% və artıq 20.000-dən ondan yuxarı hədlər üçün bir misli miqdarında DSMF ödəyəcək sosial haqlar. Ümumiyyətlə bütün bu dediklərinizin nəticəsində bilmək olar ki, biz ali riyaziyyat keçməliyik ki, bütün bu rəqəmlərdən baş çıxarda bilək. Çox qəliz dildədir və anlaşılan deyil. Bütün fərdi sahibkarların da mühasibatlıq uçotunu kənarda outsource eləmək kimi imkanı da olmur. Bəli. Tək başına eləməlidir bunu. O isə orada bu rəqəmlərin içərisində itib batacaq. Bu qəlizlik arxasında duran hər hansı bir gizli məqam var, yoxsa bu tam normaldır? Biz niyə sadə dildə başa düşmürük? Ümumiyyətlə məncə qanundur, məsələn, məcəllələrdə istər-istəməz bunu hamı başa düşsə, bizə ehtiyac olmur. Biz də onunla qazanır, yəni onu tərcümə eləyirik. Yəni sizin lobbiçiliyinizdən olur da onda. Deməzdim, düzdür, qəlizlik var. Əvvəllər məsələn necə idi? 2019-cu ilə qədər əslində sadələşdirilmiş vergi ödəyiciləri çox yaxşı idi ki, indiki kimi kateqoriyaları ancaq pərakəndə olaraq, yəni qeyri-vergi ödəyicilərinə xidmət göstərənlər deyildi. Sadələşdirilmiş vergi ödəyiciləri. Yəni kimi 200 minə qədər, o zaman limit də fərqli idi, aşağı idi. Yəni bizim indiki mövcud qanunvericiliyə nəzərə desək, 200 minə qədər kimin dövriyyəsi vardı, o sadələşmişi verirdi və sadələşmişin əslində məntiqi odur ki, sahibkar yəni
o az məbləğdə məsələn fərdi sahibkar gəlir əldə etsə, o öz hesabatını özü verə bilsin. İndi biraz bunu qəlizləşdirir, istər-istəməz o məcbur eləyir ki, onlar gedib qıraqdan bu xidməti alsın. Hətta sadələşmişə indi növbəti ildən bir dəyişiklik də var. Bu dəyişiklik özü də biraz fərqli yöndə izah olundu və sosial şəbəkələrdə 200 min limiti artıldı, 400 minə kimi belə bir açıqlamalar da verildi. Əslində sadələşdirilmişin limiti artırılmadı, sadəcə get-gedə postterminalla alışların gücləndirilməsi. Yəni görürsən ki, məqsəd postterminalla alışların gücləndirilməsi və sadələşmişlərdə belə bir imkan veriblər ki, postterminalla dövriyyənizin 50% nəzərə alınacaq və 50% vergiyə cəlb olunacaq. Necə ki, ƏDV-də bu tibb müəssisələri üçün keçərli idi ki, onların postterminalla olan limitlərin 50%-dən ƏDV tutulub ödənirdi. Bu artıq sadələşmişdə də belə bir limit gəlib. Bu 400 mini daha belə sadə dildə izah eləsəz. Çünki sosial şəbəkədə çox müzakirə olundu bu limitin 400 min olması. Bu tam olaraq nə deməkdir? Məsələn, sahibkar biz bilir ki, sadələşdirilmiş vergi ödəyicisi üçün, yəni sadələşdirilmiş vergi ödəyicisi olma hüququnu itirəndə, bir də ictimai iaşə subyektləri istisna olmaqla digərləri 200 min ardıcıl 12 ayda itirəndə keçir ƏDV ödəyicisi olur. Çünki o son 12 ayda 200 mini keçir. Burada artıq sadələşdirilmiş vergi ödəyicilərinin dövriyyələrinə baxılacaq ki, bunların nə qədər hissəsi postterminalla həyata keçirilib. Məsələn, ola bilər ki, sadələşdirilmiş vergi ödəyicisinin 100 mini nağd olaraq məsələn əldə edib və qalan 200 mini postterminalla. O zaman o 200 mində 100 mini nəzərə alınacaq dövriyyə kimi və olacaq yenə də 200 min. Və yaxud da bu adam ola bilər heç nağd qəbul eləməsə, ancaq postterminalla qəbul etsə, o zaman postterminal 400 minə qədər pul əldə edərsə, o artıq sadələşmişdə qalır və 200 min kimi nəzərə alınır. Bu pulu izləmək üçündür, düzdür? Şey kimi baxsaq, dünyanı 5 ailə idarə edir gözü ilə baxsaq. Bu sırf pulları izləmək üçündür, yoxsa nağd pulda vergi qaça bilər deyə onu nəzarət altına almaq üçündür? Məncə postterminala təşviq biraz da son zamanlar bilirsiniz bir ara kart-to-kart operativ nəzarət məsələləri və burada artıq sahibkarın özünü təşviq edir ki, sən postterminal alsan, sənin bu qədər vergi güzəştin var. O da artıq kartla zaten indi elə vəziyyətdəyik ki, nağd pul yox, çoxumuz kart istifadə edir. Kart-to-kart yox, o cür istifadə eləmək. Bir də onlarda həmin bu cür olarsa, ictimai yaşam məsələsində ümumiyyətlə 8% məsələsi var ki, onlar 200 min keçəndə 8% ödürürlər. O limitdə 6%-ə endirilməsi nəzərdə tutulur. Yəni vergi faizinin. Tutaq ki, bir nəfər bir şirkətdən kreditlə məhsul alır. Daha sonra onun ödənişində problem yaranır. Elektronika şirkəti də, tutaq ki, mağaza məhkəmə qərarı göndərir ki, bəs şirkət əməkdaşın əmək haqqısından kreditə görə tutulma eləsin. Bu nə qədər doğrudur və işçi-şirkət münasibətlərində hansı xoşagəlməz hallara gətirib çıxarır? Və bu bizdə bu praktikada var yoxsa yox? Bəli, demək olar ki, xidmət verdiyim müəssisələrin bir neçəsində hətta mühasiblər üçün bezdirici bir durumdur, məhkəmə qərarları və demək olar ölkədə bu kreditlə satış nöqtələrinin ən çox, yəni mübahisələndirilir fiziki şəxslərlə məhkəmə ilə və məhkəmə həmin qərarları işçinin işlədiyi yeri yönləndirir və həmin iş yerdə məcbur olur ki, o qərara əsasən tutulmaları tutsun, ödəsin. Bu yəni də qayıdır bizim necə ki, plansız hər şeyi eləyirik. Biz orada da plansız. Biraz ümumiyyətlə bəzən düşünürəm ki, insanların özü ilə qalmaq, özü ilə zaman keçirmək. Biz bəzən bu maddi və yaxud da bizdə mühasibatda var əsas vəsait və qeyri-maddi aktivlər, görünməyənlər. Biz biraz maddi və əmlak yönümlü millət olduğumuza görə hər şey o cür yön veririk. Bəzən məsələn görürsən işçinin əmək haqqısı 500-600 manat, amma ən son model telefonu işlədir. Biraz orada düşünmürük və özümüzün emosional elə bil davranırıq və o da bizə gətirib belə bir şeylərə çıxardır. Müəssisənin özü üçün də bezdirici bir şey olur. O görür ki, hər ay işçinin maaşından tutur, çünki özü üçün 2 qat ödəmə yaranır. Bir hissəni işçinin əmək haqqı kartına, bir hissə isə digər üçüncü tərəfə ödəməli olur. O mühasibat proqramında sazlanması var, uçotda əks etdirilməsi var. Görürsüz ki, müəssisənin özü üçün də bir problemlər yaradır. Vergidə sadələşdirilmiş qəbz anlayışı var, hansı ki, sahibkarların əksəriyyəti bundan xəbərsizdir. Biz sizinlə bir dəfə də danışmışdıq. Bəzi sahibkarlar tək işləyirlər. Bu tək işləyən sahibkarlar hansı vergi ödəmə üsulunu ya da işləmə üsulunu seçsələr, belə dırnaq
nəticəsində qabağa düşə bilərlər. Son zamanlar mənə olunan müraciətlərdə ən çox rast gəlirəm ki, sadələşmiş qəbzi istifadə eləyə bilər ki, burada müəyyən aylıq limitə dayanır. Çox yaxşı orada məbləğlərlə və gəlirində bir limit yoxdur, istifadə eləyə bilər. Bura ən çox indi məsələn son zamanlar fərdi fotoqraflardır, videoqraflardır, məsələn dərzi xidmətidir, məişət avadanlıqlarının təmiridir. Onlar əgər fərdi qaydada tək və əməkdaşı olmadan fəaliyyət göstərirlərsə, vergi məcəlləsinin sadələşdirilmiş vergi ilə bağlı maddələrində qəbz anlayışı var və artıq qəbz üçün çox rahat bir sistem var. Əvvəllər onlar yaxınlaşıb poçtda onu ödəyib qeydiyyata qoyurdular və onlar hətta bəyannamə də vermirlər sabit qəbz ödəyiciləri. Onlar sabit qəbzi alarkən artıq onların bəyannaməsi təqdim edilmiş sayılır və internetdə kargüzarlıqda daxil olub öz vərəqələrində, onlayn kargüzarlıqda müraciəti eləyirlər. Hətta ödəmə funksiyası da ora artırılıb, ödəməni eləyirlər. Məsələn, orada videoqraf və fotoqraflar üçün 15 manat və Bakı şəhərində 2 misli aylıq 30 manat ödəməklə, vergi ödəməklə onlar orada limitsiz vergi ödəyicinə, qeyri-vergi ödəyicinə o xidmətləri verə bilirlər. Burada artıq onların gəlirlərinə nəzarət belə deyə yoxdur. Həmçinin bu dərzilərə və məişət texnikası Blogerlərə aiddir. Blogerlərdə orada bəzi tədbirlərdə aparıcılıq, yəni belə xidmətlərə aiddir. Sırf Amma yəni küçədə video blogerlər çəkirəm. Mən videoqrafdan nə fərqim var? O videoqrafda mən özümə video çəkirəm. Məsələn, tutaq ki, sizin çəkilişdən sonra özümə video çəkəcəm. Mən bu kateqoriyaya aid ola bilərəm yoxsa yox? Videoqrafın işi ancaq videonu çəkib sizə verməkdir. Sonradan artıq siz qərarlaşdırırsınız. Amma sizin işiniz həm çəkmək, həm də onu yerləşdirmək və onun sonrasında Mən niyə aiddirəm onda? Etmə. İndi qanun elə Biz niyə adam deyilik ki? Yəni bunlara var. Bizi niyə saymırlar? Mən anlaya bilmirəm. Qanunda indi bəzi belə məhdudiyyətlər var. Orada sırf elə blogerlərdən də bu sual yönlənmişdi mənə. Orada aparıcılıq edənlər, amma deyirəm fərqli. Söhbət toy aparıcılığından və tədbir aparıcılığından gedir. Amma digər küçədə əgər sən çəkiliş edirsənsə və ya tutaq ki, avtomobil test drive eləyirsən, texnika icmal eləyirsən, o sənə aid deyil. Bəzi məsələn belə detalları vergi məcəlləsində zaten qanunvericilikdir, hər şeyi əhatə edə bilmir. Bəzən bəzi şeyləri dəqiqləşdirmək üçün istər-istəməz yenidən sorğu verməli oluruq. Fəaliyyət növü göstərir, ümumi yazır. Məsələn, elm sahəsində fəaliyyət göstərən, amma biz burada bilmirik də elm sahəsində hansı fəaliyyəti göstərənlər. O fəaliyyət növümüzə görə vergi orqanına müraciət edib cavab alırıq. Həm bizdə təsdiqləyici sənədimiz olur ki, sabah bununla üzləşməyək. Yəni özüm bu hallarda bu cür davranıram ki, bəs elmi podkast olsa? Elmi podkast orada edirəm. Sizin fəaliyyət növünüzü dəyişməlisiniz, ona uyğun eləməlisiniz ki, həmin o fəaliyyət növünə aid olsun. O zaman o güzəştlərə istifadə eləmək olur. Deməli, yeni vergi dəyişikliyində Naxçıvan Muxtar Respublikası ilə bağlı bir müddəa da var və bunu biz Qarabağa güzəştlər fonunda da görmüşük ki, orada siz rezident olursunuz və s. sizə güzəştlər verilir. Sizcə bu dəyişiklik həmin regionun təsirinə müsbət təsir göstərəcəkmi və sahibkarlar üçün bu fürsətdirmi? Çünki orada rezident məsələsi var. Rezident deyəndə nəyi nəzərdə tutur? Biz Naxçıvan Muxtar Respublikasında qeydiyyata mı durmalıyıq, yoxsa şirkətmi orada qurmalıyıq? Ümumiyyətlə son illər bu 226-cı maddə əlavə olundu. Qarabağ zonası ilə bağlı işğaldan azad edilmiş ərazilərdə vergi məcəlləsində sırf o ayrıca maddədə 226 və 227-ci maddədə güzəştlər nəyə əhatə edilir və nə zaman tətbiq olunur. Mənim üçün müsbət haldır regional dəyişikliklər, çünki həmin region üçün istər-istəməz investisiya axını gedir ora və orada inkişaf başlayır. Həmçinin Bakının biraz o sıxlığı da elə bilirəm ki, azalması yönümündə çox yaxşı olur. Həm də orada işsizlik, məsələn, təmin olunması məsələsi olur. Qarabağla bağlı özündə dəyişikliklər, orada mənfəət, sadələşmiş əmlak versiya, həmçinin dividenddən ödəmədən azad olmaları özündə əks etdirirdi və orada düzdür sahələr arası fərqlər var idi. Məsələn, istehsal sahəsinin fəaliyyətini quran rezident olmaq deyəndə gedib orada qeydiyyata durur və orada fəaliyyət göstərir. İstehsal sahəsi üçün orada istehsal edir, həm orada satışı həyata keçirir, həm də ixracı edən zaman güzəşti istifadə edə bilirdi. Amma digər sahələr topdan satışdır, xidmətdir. Bunlar üçün artıq ixrac anlayışı yox idi. Onlar sırf xidmətini orada verməlidir. Əgər kənara versə o güzəştləri istifadə edə bilmirdi. Belə bir, yəni 226-cı maddə əhatə edirdi və artıq həmin maddəyə Naxçıvan
Muxtar Respublikasını əlavə ediblər və bu güzəştlərin hamısı artıq Naxçıvan Muxtar Respublikası üzrə keçərli olacaq. Yəni Regionun orada biz inkişafı- gedib bir evdə tutaq ki, qeydiyyatda düşməliyik şəxsi olaraq, həm də toxunula bilən məhsul olmalıdır. Gedib podkastın qeydiyyatını oradan keçirdib gəlib Bakıda işləyə bilərəm. Çünki bu bir çox sahə üçün də Amma keçərlidir. elə onu nəzərdə tuturdum ki, 226-227-ci maddələr və ümumiyyətlə bizdə son 1 ildə audit prosesində görürəm ki, güzəştlər bəzən heç də düz anlaşılmır. Orada xidmət sahəsidirsə biz orada fəaliyyət göstərib xidməti də orada verməliyik. Gəlib Bakıda verəndə artıq o güzəşt hüququnu itiririk. Bəzi əməliyyatlar var. Məsələn, son illər kriptovalyutalar məsələn demək olar ki, gündəmdədir. Hətta bəzən mənə suallar olur səhmlərin alışı, satışı nə? Çünki beynəlxalq bazarda ən məşhur tətbiq olunan bir şeydir. Bizdə görsən qanunvericilik həddə deyirəm, o əmlak maddi yöndən çıxa bilmirik. Burada da elə xidmətlər var, biz onlarda artıq o məkan anlayışını demək olar ki, qorumağımız düzgün olmur. Bizim podkast məsələsi kimidir. Podkast çünki elədir ki, orada sırf Naxçıvanlara xidmət vermək yox, o elədir ki, əhatə kütləsi yəni genişdir. Bir dənə son dəqiqləşdirmə, bu elektronika mağazaların ya da kreditlərin şirkətlərə göndərməsi kimi də qanunidir. Qanun buna icazə verirmi? Mənim bir elektronika şirkətinə ya da bir quruma kredit borcum varsa, gəlib mənim əmək haqqımdan tutsun. Bu icazəsi varmı qanunla? Əmək haqqından tutulmalarda Əmək Məcəlləsi ilə o hədlər müəyyən olunub ki, işçinin əmək haqqının maksimal 50% həcmində tutulmalar ola bilər. Bu vergi sosialından bərabər birlikdə. Yəni sosialı tutun və əlavə olaraq 50% limiti deyil, 50% ümumi əmək haqqından tutulmalar olmalıdır. Burada proses necə olur? İşçi ilə həmin o kredit verən təşkilat arasında onlar İlk öncə zaten kredit götürəndə müqavilə bağlanılır. Ödənilmədiyi halda nə proseslər baş verəcək orada olur. Bizim bir mənfi tərəfimiz də odur ki, biz tez götürmək üçün tez qərar veririk, müqaviləni bəzən oxumuruq, bəli imzalayırıq. Sonra o proses ödəmə gecikdiyi zaman həmin təşkilat verir məhkəməyə, müəssisəyə yönələn məhkəmə qərarı olur. Həmin o kredit verən tərəf heç bir sənəd yönləndirmir. O sırf məhkəmə qərarı olur və işçinin əmək haqqından da məhkəmə qərarları tutulmalar, yəni necə ki aliment məsələn tutulmalar ola bilər, eləcə də kredit verən təşkilatın vəsaitinin ödənilməsi ola bilər. Çox son Kəmal xanım. Siz sağ olun, buyurun.